kolyaskada gelmişti. Ayakta hiçbir hareket yok idi, tam flask idi. Yukarı etraflarda ellerde biraz var idi. Necə gəlmişdiniz gələndə? Kolyaskada. Ayaqda hər hansı bir hərəkət var idi? Gəzə bilmirdiniz ümumiyyətlə. Ayaqda heç hərəkət yox idi. Artıq pasientimiz tam olaraq rahat gəzə bilir. Razısınız əsas müalicədən? Səbuhidən razısınız? Gəzə bilərik zəhmət olmasa. Baxaq. Ayaqda heç bir hərəkət yox idi. Heç bir. Qollarda necədir? Tam qaldırmağa çalış. Oy maşallah. Tam açıldı. Keçmiş olsun. Allah şükür. Siz əsas olun razısınız. Sağ olun.